Elmidə, sənətdə pioner olmaq hər insana qismət olmur. Xüsusən elmidə pioner olmaq üçün gərək zamanın qabaqlayasın. O dumanlar içində hamının baxdığı, gördüyü, lakin görə bilmədiyini sən görəsən. Hamı baxır, hamımız baxırıq. Amma elə şeylər var ki, Zahid Xəlilovun adı var. Onun pionerliyi də, onun böyüklüyü də başqalarından daha aydın, daha yaxşı görməsində idi. Hər başlanğıcın bir dayaq, istinad nöqtəsi olur. İnsanın əməli fəaliyyətinin başlanğıc nöqtəsi onun dünyada göz açdığı məkandan, torpaqdan başlayır. 20-ci yüzilliyin ən böyük riyaziyyatçılarından biri olan akademik Zahid Xəlilov həyatda elmi zirvəyə doğru öz hərəkət trayektoriyasını 1911-ci ildə anadan olduğu qocaman Tbilisidən götürmüşdür. Qədim şəhərin divarları, darsqal küçələri, haylı köylü şeytan bazar məhəlləsi, insanları, dünyaya heyrətlə baxan balacı Zahidin gələcək sərhədsiz arzularına sehirli bir açar oldu. İlk gündən özünün fitri istedadı ilə məhəllə uşaqlarından seçilən Zahid, dini təmayüllü məktəbdə ərəb-fars dillərini öyrənir. Ata tərəfdən mənim babamın adı İsa idi. Onun Tiflisdə papaq tikən emalatxanaları vardı. O emalatxanalar Kür çayının kənarında idi. Sovet dövründə onların hamısını müsadirə etdilər. Həmin dərzi emalatxanalarının yaxınlığında Göy məscidi yerləşirdi. Körpünü təmir edən zaman həmin məscidi də sökdülər. Onların böyük evləri və həyətləri vardı. Mən həmin həyəti çox yaxşı xatırlayıram. Həyətin girişi P hərfinə bənziyirdi. Daxildə isə üç mərtəbəli ev yerləşirdi. Sovet dövründə həmin evləri də əllərindən aldılar. O binadan təkcə üçüncü mərtəbə bizə qaldı. Evin qarşısındakı iki çinarı mənim qardaşım Zahid əkmişdir. Mən çox kiçik olduğum üçün həmin illəri yaxşı xatırlamıram. Ancaq mən 3-4 yaşında ailəmizdə Zahidə olan münasibəti çox gözəl bilirdim. O hər şeylə maraqlanırdı. Çox xeyirxah idi. Bizdə ona qarşı xüsusi ehtiram vardır. Mən uzun illər onu qardaş kimi qəbul etmirdim. Elə bilirdim, o mənim dayımdır. Hətta danışıq zamanı ona Zahid dayı deyə müraciət edirdim. Sonralar mən onu öz adı ilə çağırırdım. Mən özüm də Tiflisdən adam olmuşam. Mənim valideynlərim də, hər ikisi, atam da, anam da müəllim olmuşdular. Azərbaycan məktəblərində onlar dərs deyirdilər. Zahid müəllim Tiflisdə Azərbaycan məktəbində oxumuşdur. Tiflisdə bir neçə Azərbaycan məktəbləri var idi. İndi də həmin məktəblərdən bəziləri dururlar. O məktəblərin 100 ildən çox yaşları vardır indi. Çox böyük tarixi vardı. Özü də yaxşı məktəblər olublar orada. Məsələn, o vaxtlar ona deyərdilər Mirzə Fətəli Axundov adına məktəb 97-ci nömrəli.
İndi nömrəsi burada dəyişiblər, başqa nömrədir. Amma o məktəb olduqca maraqlı məktəb, o yaxşı məktəb olubdur. Zahid müəllim o vaxtları həmən məktəbdə oxuyarmış. Mənim atam da ona dərs deyərmiş. İlk riyaziyyat dərslərini aşağı sınıflərdə mənim atam deyirdi Zahid müəllimə. Və ona görə də atam həmişə evdə danışanda fəxr edərdi ki, Zahid kimi adama mən dərs demişəm. Onda Zahid müəllim artıq böyümüşdü, Bakıda işləyirdi və həmişə deyərdi ki, bax, çalışın, Zahidə oxşuyun. Onun kimi bilikli olun, onun kimi alim olun. On qada qonçul, cüsiliyyətku. O, 10-cu sinifi qutaran kimi sənədlərini ali məktəbə verdi. Mənim ana-babam heyvandarlıqla məşğul olurdu. O vaxt babam onu özü ilə dağa apardı. Həmin yaylaq Qaracalar kəndinin yaxınlığında yerləşirdi. Zahid sonralar danışırdı ki, mən hiss edirdim ki, o məni yaylaqda saxlamaq istəyir. Hiss etdim ki, artıq vaxt çatıb, geri dönməliyəm. Babam isə mənim geri dönməyimin əleyhinə idi. O istəmirdi ki, Zahid Bakıya getsin. O xəlvətçi nənəmin köməkliyi ilə piyada şəhərə yola düşür. Babam onun ardınca gələrək onu axtarır. Zahid qayalar arxasında gizlənir, 3 gün Tiflis şəhərinə çatır. Evə gəlib çatanda artıq onun ayaqları şişmişdi. Bir həftə yorğan döşəkdə yatmalı olur ki, ayaqları sağalsın. Buna baxmayaraq, o evdəkiləri razı sala bildi ki, Bakıya gəlsin, instituta daxil olsun və təbii ki, oranı da müvəffəqiyyətlə bitirsin. İndi riyaziyyat təmayülü məktəblərdə onlarla gənc riyazi biliklərə yiyələnirlər. Riyaziyyat dəqiq elm olduğu qədər həm də yaradıcı bir sahədir. Bu elm ardıcıl axtarışda olanları, iradəli, fitri istedad sahiblərini özünə daha çox cəlb edir. Bir vaxtlar Zahid Xəlilov da bu gənclər kimi part arxasından, kitablardan, yazı taxtasından böyük elmə üst tutmuşdur. O, Azərbaycanda funksional analizin əsasını qoymuş və böyük bir məktəb yaratmışdır. Müasir riyaziyyatın mühüm istiqamətlərindən olan sərhəd məsələlərinin həlli nəzəriyyəsi sahəsində samballı nəticələr əldə etmişdir. 1946-cı ildə Moskvada uğurla doktorluq disertasiyası müdafiə edən Zahid Xəlilov, fizika riyaziyyat elmləri doktoru olmuş ilk Azərbaycanlı riyaziyyatçı idi. Tbilisidə pedagoji texnikumu bitirəndən sonra üz tutur Bakıya. Pedagoji İnstitutun riyaziyyat şöbəsinə daxil olaraq, oranı müvəffəqiyyətlə bitirən Zahid Xəlilov, sonra Tiflisdə Professor Bergman və Akademik Nusxilaşvilinin elmi rəhbərlikləri altında 1940-cı ildə namizədlik disertasiyası müdafiə edir. Onun elmi axtarışları, ilk uğurları Azərbaycan Elmlər Akademiyasının ilk prezidenti Akademik Mir Qasımovun diqqətindən yayılmır. Elmlər doktorluğunun müdafiəsi ərəfəsində Zahid 3 aylıq akademik məzuniyyətə çıxdı. Tiflisə gəldi. O, orada uğurla işlədi. Bilirsiniz də bu işlər necə olur. Gərək yazdıqlarını çapa verəsən, redaktə eləyəsən. Atam işə gedəndə görür ki, Zahid öz elmi işi üzərində işləyir. Qaydanda da onu həmin vəziyyətdə görür. Atam deyir, ay Zahid, sən nə çox işləyirsən? Ax, sən yorularsan. Onda Zahid atama belə cavab verir. Ata, sən məni bağışla. Mən gərək elə bir səviyyəli elmi iş həmkarlarıma təqdim edim ki, onlar məndə təkcə alim deyil,
həm də azərbaycanlı alim görsünlər. Hansı ki, təkcə bir sahədə savadlı deyil, elmin başqa sahələrində də savadlı olduğunu bilsinlər. Bilirsinizmi, bu mənim üçün onun həyat kodeksi demək idi. Прозвучало как кодекс его жизни. Риязият табиятте, джемиятте, социал хаятымызда, сияси хаятымызда olan proseslerin kanuna uygunluklarını ifade etmek için dildi. Риязият çok lakanik bir dildi. Simvollar şeklinde həmin bizim dilimizlə deyə bilmədiklərimizi, yaza bilmədiklərimizi o yaza bilir. Məsələn, Einstein qanunu, Newton qanunu, məsələn, başqa qanunlar. İntihası hər bir şey bu dilin zənginliyindən asılıdır. Bu riyaziyyat nə dərəcədə zəngindir ki, o real həyatda gedən qanuna uyğunluqları düzgün yaza bilsin. Bəsit riyaziyyat, bəsit dildir. O yaza bilməyəcək. Əgər o riyaziyyat əsasında biz hesablamalar aparsaq, o real həyatdan çox uzaq nəticələrə gətirəcək. Ancaq o riyaziyyatı zənginləşdirsək, məsələn, xüsusi halda diferensial tənliklərlə dinamik prosesləri, dinamik iqtisadi, siyasi prosesləri və yaxud da ki, mikro aləmdə o atom daxilində gedən prosesləri əgər biz yazırıqsa, nə qədər o riyaziyyat zəngindirsə, bir o qədər orada olana yaxın olacaqdır. O nəzəriyyə də güclüdür ki, dünyada. O real həyata yaxındır, arasında uçurum yoxdur. Bax, Zahid Xəlilovun xidməti bunu deydi ki, o riyaziyyatı zənginləşdirdi. Ödə paradoks olsa da, baxmayaraq, abstrakt fəzalardan, sonsuz fəzalardan ilk dəfə istifadə eləyərək, bu çox mücərrət terminlərdir. Bizi o real həyata yaxınlaşdırdı. Yaxşı yadımdadır. 1946-cı ildə müdafiə etdikdən sonra biz Bakıya gəlməliydik. Biz Bakıya çatanda qatar vağzala yaxınlaşanda gördük ki, bir qrup gənc əllərində güllərlə perronda dayanıblar. Biz düşündük ki, yəqin hansısa bir məşhur adamı qarşılayırlar. Zahid vaqonun qapısında görünəndə həmin gənclər bizə tərəf gələrək Zahidi çiyinlərində gözləmə zalına apardılar. Biz sonra başa düşdük ki, onlar Zahidin tələbələri və aspirantları imiş. O əsl pedaqoq idi. 30 ildən artıq Azərbaycan Dövlət Universitetində nəzəri mexanika kafedrasına başçılıq eləmişdir. Zahid müəllim özünə mənəvi borc sayırdı ki, hər hansı bir tələbənin elmi imkanlarını öyrənsin, onu tədqiqatlara cəlb eləsin. Zahid müəllimin elmi rəhbərliyi ilə 30-dan çox namizədlik və doktorluq dissertasiyası müdafiə olunmuşdur. Hamı ondan öyrənməyə çalışırdı. Onun yetirmələri təkcə Azərbaycanda, SSR-də deyil, sərhədlərdən uzaqlarda da tanınırdılar. Onlardan ikisi, professorlar Domşlak və Sasun Yaqubov, İsraildə yaşasalar da bugün də öz müəllimlərini unutmurlar. SSR-də çap olunan funksional analiz jurnalının redaksiya heyətinin üzvü olan Zahid müəllimin fəaliyyətinin bəhrəsi olaraq funksional analiz üzrə 2-ci Ümumittifaq konferansı Bakıda keçirilmişdir. Məlumdur ki, SSR-də genetika və kibernetika elmləri qadağan edilmişdir. Lakin kibernetikaya aid SSR-də ilk kitab çap edilən kimi Zahid müəllim bu kitabı öyrənmək məqsədi ilə seminar təşkil edir və bu seminara nəinki riyaziyyatçıları, həmçinin digər elmi sahələrdə işləyən alimləri dəvət edir.
Zahid müəllimin dünya elminə verdiyi ilk böyük işi funksional analiz sahəsində gördüyü tədqiqatlar idi, apardığı elmi tədqiqatlar idi. Niyə dünya elmi deyirəm? Zahid müəllimin bir alim kimi dominant xüsusiyyəti onun əyalətçilikdən çox uzaq olması idi. O, tək bir Azərbaycana, Sovetlər məkanına sığan alim deyildi. Onun əsərləri dünya miqyasında tanınan əsərlər idi. Xüsusən funksional analiz sahəsində onun tədqiqatları yeni bir cığır açdı. Onu da qeyd edeyim ki, o vaxtlar 50-ci illərin əvvəllərində bu sahədə aparılan tədqiqatları dünyanın çox ölkələri, o cümlədən Sovetlər məkanında da hələ bəyənmirdilər. O zaman bəyənmirlər ki, əfsuslar olsun ki, bilmirik, bəyənmirik. Biləndən sonra bəyənirik. Belə böyüklük də ondadır ki, o bilinməyən şeyləri sən aydın eləyə biləsən, o dumanlı şeyləri aydın eləyə biləsən. Zahid müəllim funksional analizin, müasir riyaziyyatın və bütövlükdə riyaziyyatın ən əsas həlqələrindən biri olmasını isbat etdi və dünyaya çatdırdı. Bir dəfə tanınmış elm xadimləri, incəsənət adamları bir yerdə Moskvaya getməli olurlar. İş elə gətirir ki, Zahid müəllimlə Səməd Vurğun qonşu kupelərdə gedirlər. Bilirsiniz də, 3 günlük yol, danışmağa çoxlu mövzular. Söhbət zamanı Səməd Vurğun Zahiddən soruşur. Ay Zahid, mən bilirəm ki, sən funksional analizlə məşğul olursan. Sən mənə de görüm, nə deməkdir funksional analiz? Onda mənim qardaşım çox sadə, hamının anladığı bir dildə izah edir ki, funksional analiz nədir? Həmin anda Səməd Vurğun dönüb deyir ki, bu başqa məsələ. İndi mənim üçün aydın oldu ki, nə deməkdir funksional analiz. O zaman 4 nəfərdən ibarət olan Zahid Xəlilovun ailə üzvləri 23 nömrəli məktəbə bitişik olan Darısqal 2 otaqda yaşayırdı. Bu, o vaxtlar idi ki, o, operatorla diferensial tənliklərin optimal idarə etmə məsələləri, cəbri topologiyanın metodlarının diferensial tənliklər nəzəriyyəsinə tədbiqi ilə intensiv məşğul olur. Bu problemləri gənclərə öyrədir. Onun elmi fəhmi, intuisiyası, yeni perspektiv sahələri görməyi, özünün və yetirmələrinin biliyini həmin istiqamətə yönətməyə imkan verir. O, hər səhər yaxınlıqda yerləşən Səməd Vurğun bağında tələbələri ilə görüşür, onların problemləri, elm axtarışları ilə maraqlanır, onlara öz tövsiyələrini verirdi. Mən az adamlardan biriyəm ki, mənim də xoşbəxtlik payıma Zahid Xəlilov kimi böyük bir nəhəngin tələbəsi olmaq şansı düşübdü. Zahid müəllim mənə kompleks dəyişənlər nəzəriyyəsi fənnini öyrədibdi. Onun mühazirələri ecizkar bir mühazirə idi, maqnit kimi tələbələri çəkirdi. Həmişə ondan öyrənməyə çalışırdıq. Onun bir manierasını sizə deyim. Bu söhbət təxminən 50-ci illərin axırında, 60-cı illərin əvvəlləri idi. Saat 9-a 20 dəqiqə işləmiş səhər-səhər radioda konsert olardı. Zahid Xəlilov 9-a 20 dəqiqə qalmış gələrdi, o konsertə 10 dəqiqə qulaq asardı, 9-un yarısında 1 dəqiqə gecikmədən auditoriyaya girərdi. Və çox mülayim, çox ziyalı, tələbələrlə demokratik şəraitdə təmasda ola bilən bir insan idi. Və ümumiyyətlə, insanlar arasındakı münasibət əsasən iki şeylə müəyyənləşir. Ziyalılıq dərəcəsi, bir də intellektin yüksəkliyi ilə. Hər ikisini mən Zahid müəllimdə gördüm. Və sözün həqiqi mənasında, əgər özümdən müştəbəh deyiləm mən, əgər azca da, bir balaca məndə riyazi mədəniyyət varsa və pedagoji mədəniyyət varsa, bu hər iki sahədə mən Zahid müəllimə borcluyam.
onun bir semestri mənə dediyi, onunla təmasda olduğum dövrə borcluyam. ...1955-ci ildə Zahid müəllim Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü seçilir. Bundan sonra onun elmi təşkilatçılıq bacarığı daha qabarıq özünü göstərməyə başlayır. Belə ki, 1959-cu ildə onun təşəbbüsü və rəhbərliyi ilə Azərbaycan Elmlər Akademiyası Riyaziyyat və Mexanika İnstitutu təşkil edilir. Kibernetika İnstitutunun əsası qoyulur. Müasir elmin bir çox sahələrində ensiklopedik biliyə malik olan Zahid Xəlilov 1962-ci ildən Akademiyanın prezidenti vəzifəsinə seçilir. Bugün Respublikamızın ictimaiyyəti görkəmli alim və qayğıkeş insan olan Topçubaşovun anadan olmasının 70 illiyini qeyd edir. Təntənəli yığıncağı Respublika Elmlər Akademiyasının prezidenti Xəlilov yoldaş açdı. Bu yaxınlarda Respublikamızın ictimaiyyəti sevimli memarın 60 yaşının tamam olmasını geniş qeyd etdi. Müşavirəni akademik Zahid Xəlilov açdı. Həmin illərdə Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasının yaradılmasında xüsusi xidmətlər göstərir. Xüsusilə də elmi kadrların hazırlanmasına böyük əmək sərf edir. Elmi texniki tərəqqi Azərbaycan alimləri qarşısında mühüm vəzifələr qoyur, perspektivlər açır. Zahid müəllim Azərbaycan Elmlər Akademiyasında ilk hesablama maşınların əldə edilib, hesablama mərkəzinin yaranması ilə kifayətlənməyib, bununla əlaqədar Azərbaycanda hesablama riyaziyyatının təməlini qoyur. O, böyüklüyü qədər də sadə idi. Bilavasitə bunu elə bilin ki, mən Zahid Xəlilov üçün düşünmüşəm. Zahid Xəlilov çox böyük şəxsiyyət idi. Həm elmidə, həm ictimai həyatda və o insanlarla da münasibətin quranda hər kəsin öz dilində danışa bilirdi. Ola bilər, nə isə daxilən böyük bir simpatiyası yox idi bir insana. Ancaq onun elminə böyük simpatiyası var idi. Və o insanı hamdan üstün tutardı. Və yaxud da ki, başqa bir insanın insanlığı çox yüksək idi. Hökmən deyil ki, elmi olsun. Hər kəs elmili insan, hər kəs alim ola bilməz ki. Onun da öz dilində, özünün düşündüyü qədər məsafədə onunla təmasda olmağı bacarırdı. Yəni, o ki, optimal idarə etmə nəzəriyyəsini ki, vermişdi, o ictimai həyatda da o idarə etməni, o təmasda olmağı optimallaşdırmağı bacarırdı. Əlbəttə, həyatda hər şey ideal ola bilməz. İnsan cəmiyyətində riyazi modelin tətbiqi heç də asan məsələ deyil. Emosiyasız quru rəqəmlərlə emosiyalı dünyanı tarazlığa gətirmək, romantik insan düşüncəsinin istəkləri ola bilər. Ancaq insan təbiəti, təxəyyülü, sərhəd tanımadığı üçün nə vaxtsa həyatda riyazi dəqiqliyin tətbiqinə inanır. Zaman məhək daşıdır. Onun möhrü ilə çox həqiqətlər öz yerini tapır. Zahid Xəlilov qeyri-riyallıqda riyallığı görmək istəyən alim idi. Çox təəssüf ki, insan əli ilə həyatda törədilən müharibələr, katastrofik faciələr dəqiq riyazi hesablamaların nəticəsidir. Akademiyanın prezidenti kimi 5 illik rəhbərlikdən sonra ona qarşı müxtəlif səviyyələrdə çox böyük haqsızlıqlar, xoşa gəlməz hərəkətlər edirdilər. Ad çəkməyəcəyəm. Bir alim kimi o bütün bunlardan bezmişdi. Ona görə qərara gəldi ki, vəzifədən getsin. Ömrünün son illərini Zahid müəllim bu binada yaşayırdı. Günlərinin çoxunu o dəniz kənarı parkda keçirirdi. Onun həmdəmi dəniz, qayğısız uşaqlar, insanlar, qağaylar idi.
Çətin məqamlarda onun köməyinə klassik şairlərin şeirləri, bir də çox sevdiyi Sənsiz romansı gəlirdi. Bir vaxtlar qolundan tutub yol göstərdiyi tələbələrindən də bir çoxu onu tez-tez yad edirdilər. Sovet elminin böyük simaları ona məktublar yazırdılar. Axı o, Sovet elminin aparıcı alimlərindən biriydi. Riyaziyyat İnstitutunun kitabxanasında ona aid olan bölmədə olan imzalı kitablar, dünyanın tanınmış görkəmli alimlərinin ona olan rəğbətindən söz açır. Elm aləmindəki böyük nüfuzu onu bir çox təşkilatların, ictimai qurumların üzvü etmişdir. O, Sovet Riyaziyyatçıları Milli Komitəsinin, SSRİ Ali Attestasiya Komissiyasının üzvüdür. Azərbaycan Riyaziyyatçılar Cəmiyyətinin prezidenti, Elmlər Akademiyasının Riyaziyyat Problemləri Bölməsinin sədridir. O, heç vaxt elmə sərf etdiyi ömrünə heyfslənmirdi. Əksinə, qürur duyurdu. Siz mənə istinad nöqtəsini göstərin. Mən bütün dünyanı çevirim. Onun istinad nöqtəsi riyaziyyat idi. Onun riyaziyyata olan sevgisi, ehtirası idi. O çox istəyirdi ki, Respublikamız həmişə ən yüksək səviyyədə Azərbaycan elmini təkcə ittifaq miqyasında deyil, bütün dünyaya təqdim etsin.